sağ mühendisler, söz verdiğimiz kupe piyesi monitör bir yerde. Pintavoy kompresörün panosu hazırlanır. Hal-hazırda qoşulub, yığılıb, hər şey qaydasındadır. Tam təhvil verəndə sizə bunun görüntülərini verəcəm. Hal-hazırda 231 dənəcə temperatur göstərdim nasosun temperaturunu. Hər şey qaydasında. Tüm prosesin sonluğunu sizə təqdim edirəm. Gəlin, mənim sizə dediğim kimi prosesimiz hazırdır. Hər bir şey işləndir. Hər şey qaydasında. Hörmətli mühəndislər, bu Vintavol kompresörümüzün yığılışıdır. Yeni bir sistemləndir. Deməli, Vintavol kompresördür. İranındır, İran istehsalıdır. Deməli, kompresörümüzün kontrolleri yapmışdır. Biz onu yenidən yığdıq. Uzak sistem, rediler destek elədi, faz qoruma və nəhayət Fulltech-lə kontrollerimizi yığdıq. Bu Fulltech-in özəl xüsusiyyəti odur ki, həm PLC, həm monitordur. Biz burada nələri yığmışıq? Ulduz üstündəki keçid saniyəsi, təzik yuxarı hər, aşağı hər. Biz şimdi burada 9 qoyuruq, bunlar 8 verir, 6-da qoşur. Temperatur qəzanı işləmişik. Fasilə zaman 15 dəqiqə əgər eyni havada qalarsa, eyni barda qalarsa sönəcək. Bir də klapanı açma saniyəsi 10.000 qoymuşuq. Buna az qoymaq lazımdır. Artasa 7.000 milli saniyə qoysaq. 7.000. Bəs eləyir. Resetimiz də ki yerindədir. Yəni, vuracaq üstünə. Parolumuzu yazacaq. Və işlədiyi motorun faktiki saat dəqiqəsi 250 dəqiqə hesablanmışıq. 250 saat hesablanmışıq. 250 dəqiqə hal-hazırda işləməlidir. 150.000, 15.000 dəqiqə işləməlidir. 250 saat eləyir. Burada bir də 1 dəqiqə işləyir. Bizim bu alarm temperaturumuzdur. Bu da faktiki temperaturumuzdur. Burada PID reset temperatur. PID-imiz təzik taskimiz 0-10 voltu açılsa həmən qəza rejimi keçib sistem yanacaq. Və buradan girib onu reset eləyə bilərik. Əgər servis zaman saatda bitsə onu da buradan reset eləməklə burada görəcəksiniz ki sıfırlandı. Hal-hazırda maşinam işləyir, indi start veririk. Hal-hazırda işləyir, indi havanı qoşacaq, burada görəcəksiniz. Havanı qoşdu, hazırda havamız gəlir. Burada təzyiqi idarə etməklə o həmin qoşulub sönmə və digər
protestler yerine gidecek. Bu da yağ değmesin diye böyle bir şey işledik. Üstüne hayırlı olsun. Vintavol kompresörle bağlı kim müraciət eləsə biz her zaman hazırız. Yani kontrollerimiz hazırdır, full tech'dir, hem PLC'dir, hem monitordur. İndi onun arkasını göstereceğim size. Demek bu bizim programımızdır. Yani yığılıb full tech'de. Data bloklarla yığılıb. Main bloklar açılıb. Ya bu da bağlı. Yani az bir müraciət olarsa, yani bizim hazır kiçik, yani sadə, çox funksiyalı PLC-lərimizdən istifadə edə bilərlər və PLC-miz full-tech-dir. Full-tech Fox HMI-dir, yani əlimizdə stokumuzda mövcuddur. Sifarişlərinizi gözləyirik. Sağ olun, minnətdaram.